Türkiye şaxtalı ve qarlı hava şəraitinin əsarətindən çıxa bilməyib. Məktəb ve bağçalar, bəzi idarələr hələ də bağlıdır. Nəqliyyatın hərəkəti ve aviareyslərin bərpası da mümkün olmayıb. Xüsusilə İstanbulda həyatın donmasından xüsusi müxbirimiz Pərviz Sultansoy danışacaq. Qar yağışı artık Türkiye'nin bir çox şəhərlərində, xüsusilə Ankara ve İstanbul'da gördüğünüz kimi yenə də davam edir ve qar qalınlığı İstanbul'un bəzi nöqtələrində 15-25 santimetre arasında değişir. Güclü qar ve şaxtalı hava İstanbulluları çok çetin vəziyyete salıb. İstanbul'da 1300'dən çox qar təmizləyən maşın, 2500'dən çox bələdiyyə işçisi magistral yollarda gücləndirilmiş iş rejiminə keçib. Lakin yollardakı vəziyyət bunun yetersiz olduğunu göstərir. Bütün magistral yolları buz bağlayıb. Sürücülər çıxılmaz vəziyyətə düşüb. 3 gündür İstanbul'da devam eden sert soğuklar ve güclü qar yağışı nəqliyyatın gediş gəlişinə mane olur. Zorluk çıkarıyor mu yolda? Zorluk çıkarıyor tabii ya. Çıkarmaz mı? Ha. Bu kadar yoğun bir kar yağışından. Öyle yapacak mi? Bir şey yok yani ama idare edeceğiz. Hava şəraitine göre resmi qurumların kararıyla 2 gün evvel bağlanan uşaq bağçaları, məktəblər ve bazı iş yerleri de hala ki fəaliyyətini bərpa etmeyeb. Ama şüşelerde qarın yağmasına sevinen ve kifayet kadar eğlenen insanlara da rast gelmek olur. Bayağı bir soğudu birkaç gündür. Bayağı üşüdük. Bayağı hayat şartları zorlaştı, eve gidip gelmeler zorlaştı. Hayırlısı diyoruz yani. Yani ne diyelim, mevsimidir, yağacaktır. Hava şəraitiyle alakadar İstanbul'da aviakampanyalar təyyarə reislərini təxirə salıb. Ümumilikdə son 3 gündə 100'dən çox uçuş tamamilə dayandırılıb. İstanbul'da Ankara havalimanlarından büromuza verilən məlumatda isə bildirilir ki, Azərbaycana edilən səfərlərdə 4-7 saatlik ləngimələr olsa da heç bir reis təxirə salınmayıb.